İkinci daha doğrusu üçüncü dersimizde. Üçüncü dersimiz söz yaradıcılığına bağlı olacaq. Söz yaradıcılığında deməli nəyi öyrənəcəyik? Söz yaradıcılığının 3 forması var əsas olaraq. Həmin səhifədə davam edirik. İkinci səhifə açmırıq. Deməli ki, bir leksik söz yaratma var. Bir qrammatik söz yaratma var. Deməli, bir də qrammatik nə idi? Qrammatik yox, əslində leksik, sonra morfoloji, bir də sintaktik yox. Bunların fərqi nədir? Leksik söz yaratma amonimlər. Bu bildiyimiz keçən dərslərin ikinci dərsdə izah elədik ki, amonimlər bir sözün müxtəlif mənalarda işlənməsidir və həqiqi mənada yeni mənada işlənməsidir. Məsələn, kök sözünü nümunə göstərək. Kök bir ağacın kökü mənasında işlənir. Bir də kök, məsələn, dolu insan mənasında işlənir. Bu leksik söz yaratmadır. Yəni, bir sözün müxtəlif mənalarıdır. Morfoloji söz yaratma nədir? Morfoloji söz yaratma sözün müxtəlif şəkilçilər qoşulma vasitəsidir. Məsələn, kök sözünə məsələn, mən şəkil çarpdırıram, köklük ismi yaradıram. Sifətdən ism yaradıram, məsələn. Sonra, sintaktik üsul nədir? Sintaktik usulda da 2 dənə söz birləşir, bir söz yaradır, yeni söz yaradır. Bu da sintaktik usul adlanır. Məsələn, yer, kökü. Bu bir başqa bir söz yazaq. Bu söz yanıtdan. Məsələn, açıq ürəkli sözü. Bizə biçi yazılır, açıq yazılır. Açıq neydi Allah? Ayrı yazılan formaları da var. Məsələn, kömək etmək sözü. Mürəkkəb sözdür. Ayrı yazılır. Sonra. Gəldi indi söz yaratmanın dediyi morfemikaya. Morfemika nədir? Morfemika dedik ki, sözün tərkibidir. Sözün tərkibi deyəndə sözün kökü bu işarə ilə leksik şəkilçi çıxacaq. Sonra qrammatik şəkilçi bu yarım kvadrat mötərizdir. Bir dəfə başlanğıc forması. Başlanğıc forması son leksik şəkilçiyə qədər olan hissədir. Yəni son leksik şəkilçidə daxil olmaqla. Bəzən deyilir ki, qrammatik şəkilçiyə qədər olan hissə bu tam doğru bir ifadə deyil. Çünki məsələn bəzi sözlər var ki, məsələn daimi sözü burada yazmır. Daimi sözü necə təhlil olunur? Daim sözün kökü qrammatik. Bu biraz qrammatik ucu çox gedir. Bu da gildəki leksik. İndi mən bu qrammatik şəkilçiyə qədər olsa gələ bura qədər verim. O da ki, uyğun deyil axı. Tam leksik şəkilçi bitənə qədərdir. Yəni ona görə son leksik şəkilçi haradadırsa, onun bitdiyi yerə qədər. Başlanğıc forması. Keçən dərs dediyim kimi başlanğıc formu, amonimlər filan, bunlar hamısı başlanğıc formaya görə müəyyənləşdirilir. Sonra dedik ki, morfemikada şəkilçi anlayışı var. Şəkilçi həm leksik, həm qrammatik şəkilçi ola bilər. Bax, bundan qarışdırdım. Leksik şəkilçi nədir? Qrammatik şəkilçi nədir? Leksik şəkilçi sözün mənasını dəyişir, yeni mənalı söz yaradır. Amma qrammatik şəkilçi sözün sadəcə formasını dəyişir. Nə deməkdir bu? Məsələn, nə sözünü götürək? Məsələn, dəftər sözünü götürək. Dəftər sözünü necə leksik? Kitab sözünü götürək, yaxşı yenə. Kitab sözünü mən leksik şəkilçi artırıb yeni bir söz yaradacağam. Məsələn, kitablıq. Kitab nədir? Oxumaq üçün vasitə. Kitablıq nədir? Kitabların qoyulduğu bir yer və rəf. Deməli, yeni mənalı söz yarandır leksikdə. Amma, məsələn, qrammatik şəkilçi artırıram sözü, kitablar. Kitab bir dənə idi, yenə oxumaq üçün vasitədir. Kitablar çoxdur da, məsələn, 5 dənə, 10 dənə, 15 dənə ola bilər. Yenə də eyni şeydir, yenə oxumaq üçün vasitədir. Yəni, qrammatik şəkilçi sadəcə sözün formasını dəyişir. Amma leksik şəkilçi onun həmin mənasını dəyişir, yeni mənalı söz yaradır. Sonra, deməli ki,
Kök və şəkilçinin fərqləri var. Kök və şəkilçinin fərqləri nədir? Kök ayrılıqda işlənə bilir. Müstəqil mənaya malik olur. Müstəqil suala cavab verir. Cümlə üzvü olur. Amma şəkilçi cümlə üzvü olmur. Leksik mənası olmur. Suala cavab vermir. Hər ikisinin ortaq mənası nədir? Kök və şəkilçinin hər ikisinin qrammatik mənası olur. Yəni, hər ikisi qrammatik mənaya malikdir. Aha. Sonra dedik ki, şəkilçilərin bir sıra növləri var. Bundan əvvəl deyim. Deməli, K üstü 4, sonra S üstü 4, sonra il şəkilçisidir, sonra daçı şəkilçisidir. Bunlar, bu şəkilçilər, yuxarıda dediyim kimi, qrammatik şəkilçidən sonra da işlənə bilərlər. Normalda leksik şəkilçi kökə yaxın olur. Məsələn, dilimizin qanunlarına görə dilimiz iltisaqi dillər qrupuna daxildir. Qrammatik baxımdan. Dilimizin qanununa görə kök gəlir, kökdən sonra kök gəlir, kökdən sonra leksik qoşulur, leksikdən sonra qrammatik şəkilçi qoşulur əsasən. Amma ki, bəzən bu dilimizin iltisaqilik qanunu pozula bilər, leksik şəkilçi burada gələ bilər, qrammatikdən sonra gələ bilər, yəni sözə birinci qrammatik şəkilçi qoşula bilər. Bu da bu şəkilçilərindən olur da, yəni bu şəkilçilər eləyir bu hadisənin, bu vəziyyəti. Bundan başqa şəkilçilərin bir sıra növləri var. Məsələn, mənşəyinə görə var milli şəkilçilər, alınma şəkilçilər. Daha sonra variantlılığına görə 1 variantlı, 4 variantlı, 2 variantlı şəkilçilər var. 1 variantlı şəkilçilər normalda bilirsiniz. Bir variantlı şəkilçilərə məsələn, nə nümunə götürmək olar? Ön şəkilçi, məsələn, B şəkilçisini, B salat. Sonra, B vəfa məsələn. 2 variantlı şəkilçilər A və Ə sahibinin köməyi ilə yaranır. Məsələn, lar üstü 2 nədir? Larlərdir də. İnsan, insanlar. Bir də məsələn, dəftər, dəftərlər. Larlər 2 formadadır. Bir də var 4 variantlı şəkilçi. Məsələn, dır şəkilçisi. Dır, dir, dur, dür. Burada qapalı sahiblərin köməyi ilə yaranır 4 variantlı şəkilçilər. Sonra deməli, şəkilçilərdə nə var? Sonra bir də şəkilçilərdə qoşulma yeri məsələsi var. Bəzi şəkilçilər önə qoşulur. Bu, bayaq məsələn, B şəkilçisini göstərdiyimizdə B, bana, la şəkilçiləri. Bəzi şəkilçilər önə qoşulur, bəzi şəkilçilər sözün sonuna qoşulur. Buna görə sözün əvvəlinə və söz önü və söz sonu şəkilçilər var. Bundan başqa şəkilçilərdə nəsə bir şey qalmadı. Bir də bundan başqa nə izah eləyəcəydim? Şəkilçilərlə bağlı ümumi bir qaydaları falan izah eləyəcəydim. Ümumi. Məsələn, mən nə vaxt biləcəm ki, söz leksikdir, sözə qoşulan şəkilçi leksikdir və yaxud da qrammatikdir. Onun deməlidən əvvəl sözün quruluşca yəni 3 dənə növ var. Sadə, düzəltmə və mürəkkəb. Nədir sadə, nə düzəltmə, nədir mürəkkəb? Sadələr sadəcə bir kökdən ibarət olur və yaxud da kök və qrammatik şəkilçidən ibarət ola bilər. Məsələn, insan sözü sadəcə kökdən ibarətdir, sadədir. Və yaxud da insandır. Bu da kökdən və budur şəkilçisi qrammatikdir. Kökdən və qrammatik şəkilçidən ibarətdir. Yenə də sadədir. Düzəltmələr kök və leksik şəkilçidən ibarətdir. Fərqi yoxdur. Leksik şəkilçi 10 dənə də ola bilər, 15 dənə də ola bilər, 1 dənə də ola bilər. Hamısı düzəltməyə gedir. Məsələn, siz bizim professionallaşdırdıqlarımızdan mısınız? Məsələn, orada professionallaşdırmaq sözü var da. Məsələn, professionallaşdır. Orada məsələn 2 dənə leksik şəkilçi var. Söz uzundur, amma 2 dənədir. Qalanı qrammatikdir. Yəni, sözün uzunluğuna baxmayacağım. Mən əsas sözə qoşulan şəkilçiyə baxacağım. Və yaxud da bir dənə söz yazaq. Qanunlu sözü. Söz 5 dənə, 2 hecadan ibarətdir, amma söz düzəltməlidir. Niyə? L şəkilçisinin düzəlib ona görə. İndi, mürəkkəb söz. Mürəkkəb sözlərdə 2 dənə və yaxud da 3 dənə müstəqil mənalı sözlər məna və qrammatik cəhətdən birləşməsindən yaranır. Söz birləşməsindən fərqi nədir? Söz birləşməsi 2 söz və daha çox sözlərdir.
və ayrı yazılırlar. Amma mürəkkəb sözləri bitişik yazılan, ayrı yazılanlar da var. Düzdür. Sadəcə mürəkkəb sözlər bir vurğu altında deyilir çox vaxt. Məsələn, enli kürək. Enli kürək neydi? Bir vurğu altında deyilir. Eyni zamanda məsələn ayrı yazılanlar ayrı-ayrı vurğu altında deyilir. Söz birləşmələrindən fərqi nədir? Bir dənə söz birləşməsi yazaq. Məsələn, vətənin torpağı. Bir də məsələn başqa bir ayrı yazılan mürəkkəb söz yazaq. Məsələn, insan olmaq. İkisi də ayrı-ayrı yazmışam. İndi bunlar ikisi də söz birləşməsi mi? Yox. Birincisi söz birləşməsi, ikincisi söz birləşməsi deyil. Vətənin torpağı iki dənə müstəqil mənalı sözdən yaranıb və fərqli bir mənanı bildirir. Məsələn, yəni vətən torpağı mənasını bildirir də belə deyim. Amma insan olmaq ikisi bir yerdə bir mənanı bildirir. Enli kürək bir mənanı bildirir. Kimsə də yəni enli kürəyi var da o mənada və yaxud da bağa yarpağı və yaxud da it burnu. Bunlar bir mənanı ifadə edir. İki söz və daha artıq söz birləşib bir mənanı ifadə edir. Bundan başqa leksikologiyada nə deməmişəm, deyəsən köməkçilik hissələrinə toxunmamışam. Köməkçilik hissələri, onu deyim ki, söz yaradıcılığında iştirak eləmir. Yalnız bəzi sözlər var ki, onlar istisnadır. Məsələn, məktəbə qədər sözündə qədər qoşmadır. Məktəbə qədər sözü belə yazılır da. Məktəbə qədər sözündə, məsələn, qədər qoşmadır. Məktəb sözünə sonradan dəyişib, birləşib mürəkkəb söz yaradıblar. Yəni, köməkçilik hissələri də bəzən, hamısı yox. Yəni, qoşma bəzən sözə qoşula bilər. Bir də, məsələn, halbuki sözü var. 3 dənə sözün birləşməsindən yaranır. Yəni, bəzən ola bilər ki, köməkçilik hissələri də iştirak edə bilər, amma istisna qaydanı pozmur. Düşsə sual kimi deyəsən ki, köməkçilik hissələri söz yaradıcılığında iştirak eləmir. Bu qədər. Sonra, sözlər dediyi sadə düzəltmə mürəkkəb olur. Başqa bir ümumi bir-iki qaydaya toxunaq. Ondan sonra keçək eyni köklü sözlərə. Deməli, kökün mən nə biləcəm ki, qoşulan şəkilçi leksikdir, yoxsa qrammatikdir. Məsələn, yazıram, dənizçilik sözünü yazıram. Məsələn, dənizçilik sözündə kök nədir? Dəniz, düzdür. Dəniz nədir? Su hövzəsi. Geniş su hövzəsinə deyilir də. Okeana axıntısı olan, okeana çıxıntısı olan su hövzəsinə dəniz deyilir. Çünki axıntısı olmayana göl deyilir. Nəsə, dənizçi kimdir? Dənizdə hər hansı bir işlə məşğul olan şəxsə deyirlər. Deməli, yeni məna, dəyişdi məna. Birində suyun özünü bildirirdi, birində artıq insana keçdi, məna dəyişdi. Deməli ki, burada leksikdir. Dənizçi dedik ki, insan anlayışı bilir. Dənizçilik nədir bəs? Dənizçinin elə bir məşğul olduğu peşə, dənizçilik. Deməli ki, yeni mənalı söz yarandı yenə də. Bayaq insan anlayışı idi, indi peşə anlayışı bildirir. Bir daha deyirik. Sözün deməli qoşulan şəkilçinin leksik və ya da qrammatik olduğunu tapmaqdan ötürü həmin sözün, həmin şəkilçilərə baxırsan ki, onun mənasını dəyişib ya yox. İndi başqa bir söz yazım. Məsələn, nə yazaq? Leylidədir. Məsələn, kitabım Leylidədir. Burada Leyli sözün kökü düzdür, adam adıdır. Leylidə. Leyli insanın adını bildirirdi. Leylidə nədir? Leylidə olan bir şeydir, yenə insana adı bildirir, yenə insanla bağlıdır. Deməli, bu qrammatik də, leksik şəkilçi deyə bilmərəm bunu. Leylidədir, yenə də eyni mənanı bildirir. Yenə də, yəni bir fərq görmədim da mən yuxarıdakı kimi. Sonra, deməli, şəkilçi, məsələn, sözə sual verirəm. Sözə sual verirəm. Eşitdiyim hansı şəkilçilər varsa, həmin şəkilçilər deməli qrammatikdir. Məsələn, Leylidədir sözünə sual verirəm. Leylidədir sözünü niyə balaca yazdım? Leylidədir sözünə sual verirəm. Məsələn, deyirəm ki, kimdədir? Kimdədir? Hansı şəkilçilər eşitdim? Dədir. Bunları eşitdim. Düzdür. Deməli, bu iki şəkilçi, ikisi də qrammatikdir. Dənizçilik sözünə sual verim. Nə? Bax, nə dedim? Düzdür. Nə sualını verdim?
Nə sualını verdim və burada olan şəkilçilərin heç birini eşitmədim. Deməli ki, burada olan şəkilçilər leksikdir. Bu həmişə işə yaramır. İndi bəzən işə yaraya bilər. İndi ola bilər ki, bəzən işə yarayır. Amma həmişə işə yarayır mı? Yox. Məsələn, bir dənə söz var. Evimiz lərdir. Məsələn, bu sözü sual verim. Hansılardır? Hansı şəkilçiləri eşitdim? Ları eşitdim, bir də dırı eşitdim. Deməli, bu lər də qrammatikdir, dır da qrammatik. Bir də yəni. Amma burada dəhki şəkilçisi leksikdir, amma burada ımız var da qrammatik. Ona görə yəni deyirəm ki, həmişə işə yaramır. Dəhki şəkilçisinin bayaq adını çəkmişdik. Qayıdım yuxarı. Ano, hə. Burada demişdik də bu şəkilçilər qrammatik şəkilçilərdən sonra da gələ bilər. Bu şəkilçiləri əzbərləyin bəs. Sonra bundan başqa, əgər feildirsə, bizim cümləmiz, yəni sözümüz feildirsə, feil olanda tapmaq daha rahat olur. Hətta çox rahat olur. Məsələn, yazıram ki, yazılmışdı sözünə sual verirəm birinci, elə tapın. Nə etmişdi? Birinci, mışla dırı eşitdim. Düzdür. Ayrı, bunu ayrıca deyim. Mışla dırı eşitdim. Deməli, bunlar qrammatikdir. Bu ıl leksikdir. Yazdakı sözün köküdür. Başlanğıc forma hara qədər olacaq? Leksik şəkilçi bitənə qədər. Aha. İndi bunu qoyuram qırağa. Başqa necə tapa bilərəm bu yazılmış sözünün dəki olan leksik şəkilçini və ya da qrammatik şəkilçini? İnkarda işlədirəm. Yazılmamışdı. Nə oldu? Deməli, manı hara artırdım? Bura artırdım da yenə. Düzdür. Yenə bura artırdım. Deməli, nədir? Bu tərəf, yəni sağdakılar qrammatikdir, soldakılar leksikdir. Bu qədər. Üçüncü bir yol da var. Maq artırırım. Hər şəkilçidən sonra maq artırıram. Yazmaq deyə bilirəm. Yazılmaq deyə bilirəm. Deməli, leksikdir. Yazılmış maq deyə bilmirəm. Deməli, mış qrammatikdir. Bundan sonrakılar da qrammatikdir. Yəni, hər şəkilçidən sonra da maq artırıb tapa bilərəm. Başqa nə deyəsiydim burada? Hə, bəzi şəkilçilər var ki, feildə yəni daha rahat. Feildə sözün kökü şəkilçisini tapmaq çox rahatdır. Bu əsas nitq hissələrində də yenə deyirəm, mənasına baxasınız. Hər şəkilçidə əgər məna dəyişibsə, deməli yeni sözdür. Bir də sual verəsiniz. Sualda eşidirsinizsə onu, %90 ehtimal düzdür. Bir də bu çığsız, gildakı şəkilçilər var ki, onlar qrammatik şəkilçidən də sonra gəlir. Ona fikir verməlisiniz, diqqət eləməlisiniz. Başqa da bir şey yox. Və qrammatik şəkilçi əzbərləməlisiniz. İsimdə hal, cəm, məsuliyyət, xəbərlik şəkilçiləri qrammatikdir. F-də inkarlıq şəkilçisidir, xəbərlik şəxs şəkilçisidir. Sonra zaman şəkilçiləridir. Daha sonra şəkillərin şəkilçiləridir. Məsəl feil, zət feili bağlama şəkilçiləridir ki, bunlar hamısı qrammatik şəkilçilərdir. Bunlar əzbərləməlidir. Başqa deyəcək. Aha, gəldik indi bəzi sözlərə. Yəni, bəzi şəkilçilər var ki, onlar həm bir cür təhlil oluna bilər, həm iki cür təhlil oluna bilər. Məsələn, lan şəkilçisi həm lan formasında, həm la üstə gəlinsin n formasında ola bilər. Laş şəkilçisi həm laş formasında, həm də la üstə gəlinsin ş formasında ola bilər. Qrammatik səhvlər var olaraq fikir verməyin. Aha. Sonra ıntı şəkilçisi də həm bu formada ola bilər, həm də ın formasında ola bilər. Daha sonra bunlar 4 variantlı şəkilçilərdir onsuz ki. Bu ikisi 2 variantlıdır, bunlar 4 variantlıdır da. Sonra ıt şəkilçisi də həm ıt formasında ola bilər, həm də ı üstə gəlinsin s formasında ola bilər. İndi mən necə biləcəm ki, bu ayrıdımı yoxsa bitişikdirmi? Bunu bilməkdən ötürü həmin şəkilçiləri böləsiniz. Məsələn, sözlər yazaq. Vidalaşmaq, sonra qorxutmaq, sonra qırıntı. Yəni, bu sözlərdir. Bir də salam
Yox. Yəhərlənmək sözünə yazaq. İndi bunları necə biləcəm? Bunlar bir şəkilçidir, yoxsa ayrı şəkilçidir? Birincisi, bunları bölürəm belə iki yerə. Bu bayaq dediyim kimi. Bu başqa şey deyildi. Bunu böldüm. Şunu böldüm, bunu böldüm. Sonra bunu böldüm. Bir de bunu böldüm. Düzdür. İndi vidalamaq sözü var. Vidalamaq. İndi türklərin o nəyəsə divara vidalamaq onu demirəm. Vidalamaq sözü var. Vidalaşmaq mənası. Yoxdur. Deməli bu sözdə bu söz laş şəkilçisi bütövdür. Bütöv şəkilçisidir. Sonra qorxumaq sözü var. Yoxdur. Deməli qorxutmaq da ıs bütövdür. Sonra qırıntı sözündə qırılmaq sözü var. Yoxdur. Deməli ıntı bütövdür. Yəhərləmək sözü var. Bəli. Deməli lə ayrıdır, n ayrıdır. Hər birinin ayırıram ortadan. Maq artırıram. Əgər alınırsa, deməli ayrı-ayrı şəkilçidir. Alınmırsa, deməli bir dənə bütövdür. Yəni bunu bir dənə formada artıra bilərsiniz. Məsələn, görüntü sözündə görünmək sözü var deyə görüntüdə iki dənə şəkilçi var. Bir ın-dır, bir də t. Gör sözün kökü ın, t ayrı. Başqa nə var idi burada? Bəzi sözlər var ki, həmin sözlərdə siz fikirləşə bilərsiniz ki, iki dənə şəkilçi var. Amma əslində bir dənə şəkilçidir. Yazılmaq sözündə yazı sözü var da, düzdür dilimizdə. Amma mən burada deyə bilmərəm ki, yazılmaq sözündə yaz. Deyə bilmərəm yəni o sözü ki, burada ayrıdır. Yaz sözün köküdür. Yazı sözü dilimizdə olsa belə, qıl şəkilçisi heç vaxt iki yerə bölünmür. Həmişə bir formada olur. T məsələn ayrıca T formasında ola bilər. Amma L heç vaxt tək L şəklində olmur. Yəni ıl şəklində olur. Il üstü 4 formasında olur. Başqa cür olmur. Yəni mən yazılmaq sözü görəndə ıl bir dənə leksik şəkilçi deyirəm. Da demədim yazı sözündən yazılmaq yaranır. Yox, elə bir şey yox. Sonra başqa nə var idi burada? Bir də bəzi şəkilçilər var ki, o şəkilçiləri tam bilmirəm ki, məsələn leksikdirmi yoxsa qrammatikdir. Zaman şəkilçiləridir daha çox. Irdır, artı, acaq şəkilçiləridir ki, bunlar zaman şəkilçilərinin amonim. Bu tapmaq üçün nə edirəm? Maq artırırım. Hər zamanki kimi. Maq artırırım. Əgər alınırsa, deməli, leksik şəkilçidir. Alınmırsa, deməli, zaman şəkilçisidir və qrammatik. Sonra dır şəkilçisi də həmçinin. Dır şəkilçisi də, məsələn, yazdır sözü, məsələn, yazaq da. Yazdır sözü, bir də məsələn, qocadır sözü. Yazdırmaq deyə bilirəm, düzdür. Deməli, buradakı dır leksikdir. Amma qocadırmaq deyə bilmirəm, deməli, buradakı dır qrammatik. Sonra, dakı şəkilçisi heç vaxt parçalanmır. Məsələn, evimiz yazmıyor, başqa söz yazaq. Yaydakı sözü. Məsələn, mən burada deyə bilmərəm ki, yay sözünün kökü yayda bir şəkildir, iki ayrı leksik şəkildir. Yox. Dakı şəkilçini görürsə, bütöv götürsən gedir. Yəni, fərqi yoxdur. Sonra, bəzi sözlər var ki, onlar düzəltmə söz kimi görünsə də, əslində sadə söz. Məsələn, dünyəvi, xərqi, nə bilim, kimyəvi, sonra saralmaq, oğurlamaq, nə bilim, və s. kimi sözlər var. İndi hamısını yazdım. Bu kimi sözlər sadə sözlərdir və düzəltmə söz kimi qəbul olunmur. Dünya sözü yoxdur dilimizdə. Dünya var, anan var. Məsələn, xalq sözü var, xəlq sözü yoxdur ki. Ona görə bu tipli sözlər sadə hesab olunur. Və dilimizdə fleksi uğrayan sözlərdir. Fleksi uğrayan sözlərdir. Bizim dilimizdə xas sözlər deyil. Yəni, dilimizə xas deyəndə nə mənada? Dilimizin qayda qanununa müvafiq olmayan sözlərdir, belə deyil. Sonra, dımdı, dıqdı, sonra bu tipli şəkilçilər var ki, d üstü hər hansısa bir şey. Onlarda iki dənə şəkilçi olur. Məsələn, yazdım, yazdıq yazım. İndi digərləri də bu qayda ilə, bu məntiqlə gedərsiniz. Yaz sözün köküdür, o heç. Dımda deyə bilməzsiniz ki, yazdım, bir leksik qrammatik şəkilçi yoxdur. Yazdığımda iki dənə qrammatik şəkilçi var. Və yaxud da yazdıqda
çıxdığı zaman da Q'dakı şəxs şəkilçisi 2 dənə qrammatik şəkilçi var bu tipli şəkilçilərdə. Orada diqqətli olmalısınız. Başqa eni köklü sözlər. Eni köklü sözlər nədir? Hə, bir də onu deyim. Söz nədən düzəlib məsələsi var. Bir də sözün kökü ilə hansı nitq hissəsidir və yaxud da söz hansı nitq hissəsindən düzəlib. İndi bu dənizçilik sözünü izah edək. Dəniz, dənizçilik yox, başqa bir sözdür. Baxın. Məsələn, qorxudul sözü var. Qorxudulmaq yazaq da fikir qayıt. Qorxudulmaq sözünün kökü nədir? Qorx. Düzdür? Qorxud, bayaq qorxud neydi? Qorxud, bayaq dedik. Bir leksik şəkilçi olacaq. Niyə? Çünki qorxmaq deyə bilmirəm deyə. Ilda başqa bir leksik şəkilçi olacaq. İndi mənə deyir ki, sözün kökü hansı nitq hissəsidir? Sözün kökü feildir. Düzdür? Qorxud nədir? Yenə feil. Elə bir söz seçdik ki, hamısı feil olacaq. Qorxudul yenə feildir. Mənə desə ki, sözün kökü nədir? Sözün kökün hansı nitq hissəsidir desə, kökünə baxıram, o nitq hissəsidir. Desə, söz hansı nitq hissəsindən yaranıb, onda son leksik şəkilçidən bir əvvəlki şəkilçiyə baxacağam və həmin söz hansı nitq hissədirsə onu götürəcəm. İndi mənə 3 də feildir, bir başqa bir söz yazaq. Nə yaza bilərik? Ağlıma söz də gəlmir. Yaşıllıq dakı. Aha. Yaşıllıqdakı sözünü indi bunu bölün. Aha. Yaşıllıqdakı sözündə yaşıl sözün köküdür. Düzdür? Hansı nitq hissəsidir? Sifətdir, rəng bildirir. Yaşıllıq nədir? Nə? Yaşıllıq isimdir. Düzdür? Yaşıllıqdakı deyirəm. Hansı? Yenə oldu sifət. Sifət idi. Sonra isim oldu, sonra təzədən sifət oldu. Mənə desə ki, sözün kökü hansı nitq hissəsidir? Deyəcəm ki, sifət. Niyə? Çünki sifətdir də. Düzdür? Desə ki, yaşıllıqdakı sözü hansı nitq hissəsidir? İndi bu saat. Deyəsən sifət. Çünki sifətdir də, yəni son halı sifət. Desə hansı nitq hissəsindən yaranıb, onda mən son leksik şəkilçiyə yox, son leksik şəkilçinin danışamam. Son leksik şəkilçinin bir əvvəlki şəkilçisinə baxıram. Yaşıllıq nə isimdir? Deməli, isimdən yaranmış kökü sifət olan sifətdir. Bu şəkildə deyək. Sonra, indi gələk eni-köklü sözlərə. Eni-köklü sözlər nədir? Eni-köklü sözlər eyni kökdən əmələ gələn düzəltmə sözlərdir. Kökü eyni nitq hissəsi olmalıdır. Birinci qayda. İkinci qayda odur ki, köklə məna cəhətdən bağlı olmalıdır. Yəni, yeni bir məna yaratır. Dəqiqə. Nə danışırdım? Eni-köklü sözlər. Deməli, eni-köklü sözlər dedik ki, quruluşca mütləq düzəltmə olmalıdır. Əsas qaydamız budur. Quruluşçu düzəltmə olmalıdır. Kökü eyni nitq hissəsi olmalıdır. Yəni, kökün biri sifət, biri isim ola bilməz. Bir də üçüncü qaydamız da odur ki, köklər bir-birinə məna cəhətdən uyğunlaşmalıdır. Eyni nitq hissəsi ola bilər. Bəzən elə olur ki, yəni məna cəhətdən uyğunlaşmır. Aha, məsələn, gülüş, gülçü, məsələn, gürdan, güller, məsələn, güləç, sonra başqa nə yazaq? Gülümsəmək. Bu sözləri yazdıq. Şimdi mən bunlara baxacağım bir-bir ki, bunlar eyni köklüdür ya yox. 3 dənə qayda dedim deməli. Leksik şəkilçi olmalıdır, mütləq düzəltmə olmalıdır, yəni. Kökü eyni nitq hissəsi olmalıdır. Üçüncüsü də ki, köklərin məna cəhətdən bağlı olmalıdır. İndi, gülüş sözündə sözün kökü nədir? Feil. Düzdür? Üsttəki leksik şəkilçidir. Deməli, düzəltmə sözdür. Deməli, düzəltmə sözdür. Aha, bu ola bilər. Hərəkət tuturam beynində bir qıraq. Gülçü sözündə. Gül sözün köküdür. Nədir? İsim. Düzdür? Sonra leksik şəkilçidir. Bu da ola bilər. Baxarıq da indi axırda. Güldan.
Gül sözün köküdür. Dan leksik şəkilçidir. İsimdir. Kökü. Bu da ola bilər. Güllər. Gül sözün köküdür. İsimdir. Amma lar qrammatik şəkilçidir. Söz sadədir. Deməli bunu çıxıram. Eyni köklü ola bilməz. Güləş sözü. Güləş iki mənası var dilimizdə. Biri var güləş idman növü mənasında. Biri var güləş insan, yəni çox gülən insan mənasında işlənir. Güləş insan mənasında olsa kökü fe'l olur və eyni köklü söz ola bilər. Yəni düzəltmədə mənim qaydamı ödəyə bilər. Gülümsə sözünün kökü gülmək fe'lidir. Fe'l olacaq kökü. Qımsadakı leksik şəkilçidir. Aha, bu da ola bilər. Şimdi gəldik hansı bir-birinin eyni köklüdür onu. Gülüş sözü ilə güləş sözü, bir də gülümsəmək sözü. Üçü eyni köklü ola bilər. Düzdür? Üçü də eyni mənanı bildirir də gülmək fe'lindən yaranır. Düzdür? Gülçü ilə güldanda ikisi bir-biri ilə eyni köklü ola bilər. Çünki ikisinin kökü isimdir, gül ismidir. Məna cəhətdən də uyğundur. Biri gülçüdür, biri güldandır. Gülləri niyə götürə bilmərəm? Çünki güllər sadə söz. Onu ən başdan çıxmalıyım. Belə. Eyni köklü sözlər də bu qədər. Başqa da ki, hər hansı bir qaydamız qalmadı. Nitq hissələrinin ümumi girişini verim, ondan sonra bitirək. Nitq hissələri dedik ki, iki cür olur. Bir əsas nitq hissələri var, bir də köməkçi nitq hissələri var. Əsas nitq hissələri suala cavab verir, əsas nitq hissələri cümlə üzvü olur, əsas nitq hissələri söz yaradıcılığında iştirak edir, əsas nitq hissələri başqa nə idi? Əsas nitq hissələri qrammatik şəkilçiləri olur, yəni qrammatik formalara görə dəyişir. Amma köməkçi nitq hissələri söz yaratmır. Yalnız bayaq dedik qoşma, bəzi söz qoşmada, nə bilim, bağlayıcılar bəzi söz yaratma prosesində iştirak edir. Əvvəl bayaq adını çəkdim deyə yenidən təkrarlamaq istəmirəm. Sonra cümlə üzvü olmurlar, yalnız qoşma qoşulduğu sözlə bir yerdə cümlə üzvü olur ki, bu da qaydanı pozmur. Yəni sadəcə qoşma qoşulduğu sözlə bir yerdə cümlə üzvü olur. Amma bu onun özünün cümlə üzvü olduğu mənasına gəlmir. Daha sonra hər hansı qrammatik forma qəbul eləmir. Qoşma istisnadır. Qoşma fərqlə qrammatik forma qəbul edə bilər. Məsələn, o sənin kimidir. Burada kimi qoşmadır. Xəbərli şəkildə qəbul edir. Və yaxud da sənin kimisi hələ gəlməyib. Məsələn, burada kimi qoşmadır. Məsbət qəbul edir. Və yaxud da sonra qrammatik forma qəbul edə bilməz, cümlə üzvü ola bilməz, söz yazısını iştirak edə bilməz. Bir də köməkçi nitq hissələrinin yalnız qrammatik mənası olur. Əsas nitq hissələrinin həm leksik, həm qrammatik mənası olur. Deməli ki, bu nitq hissələri morfologiyada öyrənilir. Morfologiyada deməli ki, morfologiya, morfosu, loqos sözlərinə yaranır. Forma haqqında elm demək, nitq hissələri öyrənirik biz burada. Əsas və köməkçi. Sintaksisdə isə söz birləşmələridir, cümlədir, cümlənin növləri və s. bunları öyrənirik. Yəni qrammatika iki hissədən ibarətdir. Fonetikanı keçdik, leksikologiyanı keçdik, söz yaradıcılığını keçdik. 3 dənə bölmə. 4-cü bölmə qrammatikadır. Qrammatika özü 2 yerə bölünür. Morfologiya və sintaksisi. Sonra başqa nə var idi? Bir də köməkçi nitq hissələri qurluqca 2 cür olurlar. Sadə və mürəkkəb ola bilirlər. Amma əsas nitq hissələri qurluqca həm sadə, həm düzəltmə, həm mürəkkəb ola bilər. Yəni bir problem yoxdur. Bu qədər. Qalan nitq hissələrini də ayrı-ayrılıqda video şəklində göndərəcəm.